Qayıtdım təzdən Moskvaya. Təzdən Moskvada Rusun sözü olmasın, Natezhi Grablevdan öyrəsini istəyir. Ben düşündüm ki, biznesmenlerle çalışıram. Ancak axırda gördüm ki, Qod Nisanov geldi çıxdı İlham Əliyevin şəriki. Ve Moskvada 3 tane kompleks başladım dikmeye, inşaat edilmeye. Bir tane Piragovska Riviera, təxminən 500 bin kvadratmetre. İkinci Akkord Smart Kvartal, 200 bin kvadratmetreye yakın. Plus, Qod Nisanov'la bir yerde Proyekt Vernadskay, bu Vernadska metrosunun bölümünde demeli. Demeli bu 2017'de artık bu binanın inşasına başladı, bu Vernadskay'ın. 2018. ilde Xatçı xan, bu demeli 300 mənzilli klub neft dikildi və altında da təxminən 10 bin kvadrata yaxın qeyri yaşayışlar. Ben biznesmen kimi qeyri yaşayışımı satmak istedim. Yaxınlaşdım Qod Nisanova ki, mənim qeyri yaşayışıma 50 milyon dolar pul verirlər. Bunu icazə verin, mən satmak istedim. Və yaxud da özünüz alın geri 40 milyona şərik kimi. Sizə daha ucuz verə bilərəm. Həmin vaxtı mənə Qod Nisanov qayıtdı ki, sən kimsən, obyekt satasan, mal satasan, nə edəsən? Dedim, başa düşmədim, mənə bir dənə izahını verin. Ondan sonra təxminən 6 ay bizim aramızda başladı gərginlik yaranmağa Qod Nisanovla. Axırda 2019 yanvar ayında mənə deyildi ki, bu Vernadskay balaca Heydə oğlumla balaca Heydərə verilib. Mən də qol çəkməliyəm, verməliyəm, çıxmalıyam layihədən. Onun əvvəzində də Sabyanindən mənim 2 milyard rubllıq İlham Əliyevindən Qod Nisanov mənə iş götürüb verəcəklər, mən zərər çəkməyim. Yəni bu Azərbaycandan çıxdım, getdi arxası davamı Rusiya, Xatçı xan. К сожалению. Ага. Я пострадал не только от Азербайджана, но и в России от одних и тех же людей. Азербайджан, тек Азербайджанда yok, Rusiyada da eyni hadiselerle üzleştiğini deyil.